Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir həyat evi təqdim edirik. Masa hazırda yerləşir. Masa hazırda 6 nömrəli məktəbin tam yanında. 2 maşın. Rahatlıqla yerləşən bir həyəti var. Bazı su işığı çəkilib. Belə bir həyəti var. Daş, malayit, betonla tikilibdir. Qubçalıdır. İpotekası ayrılmış. Müştərilər də bu mənzil həyət evini əldə edə bilərlər. Çünki torpağın da qubçası var evində. Evin girişidir. Burada sanitar qovşaqdır. Burada mətbəxidir. Ev qoşadaşla tikilibdir. Yan istəsi genişdir. Yəni, hansısa evə yoldur. Yəni, bu ev yola baxır. Bu da isə belə bir qonaq otağı var. Qonaq otağının pəncərəsində bir həyəti nədir? Burada kladovkadır. İkinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı və 1 sanitar qovşaq var. Buradan balkon hissəsidir. Belə bir balkonu var. Burada sanitar qovşaqdır. Burada belə bir yataq otağı var. Burada digər bir yataq otağı var. Burada isə bir başqa yataq otağı var. Bu evin qiyməti 85 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.